Salam əziz tələbələr, bugünkü dərsimiz əmək proseslərinin rasional təşkili və ticarət işçilərinin şəxsi gigiyenasıdır. Planımız üzrə bugün biz əməyin gigiyenası nədir, əmək proseslərinin rasional təşkili, istehsalat zədələnmələri və ticarət işçilərinin şəxsi gigiyenası haqqında danışacağıq. Bildiyimiz kimi, əhali enerji sərfinə görə 5 qrupa ayrılır. Birinci qrupa zehni əməklə məşğul olanlar, ikinci qrupa yüngül fiziki əməklə məşğul olanlar, üçüncü qrupa orta-ağır fiziki əməklə məşğul olanlar, dördüncü qrupa ağır fiziki əməklə məşğul olanlar və beşinci qrupa xüsusilə ağır fiziki əməklə məşğul olanlar. Aşbaz və qənnatçılar üçüncü qrup enerji sərfiyyatına aiddir. Çünki burada ayaqüstü iş, təhlükəli mexanizm və aparatlarla işləmək, mikroklimatik şəraitlərin nəzərə alınması, ayaq və əl əzələlərinin işləkliyi daxildir. Qeyd edək ki, qida müəssisələrində əməyin düzgün təşkil olunmaması nəticəsində işçilərin qabiliyyəti aşağı və səhhətlərində problem yaranır və bunun üçün əməyin düzgün təşkili zamanı mikroklimat komfortun yaradılması, işçilərin orqanizmlərinin möhkəmləndirilməsi, məişət otaqlarının yaradılması və sonda istehsal texniki təhlükəsizlik qaydaları ilə müəyyən rəftar etmək lazımdır. Əmək prosesinin düzgün rasional təşkili üçün ilk növbədə biz bilirik ki, bu dinamika tez-tez dəyişir. Yəni, bu iş stabil halda getmir. İlk saat yarım ərzində iş dinamikası yüksəkə qalxır və bundan sonra yavaş-yavaş inməyə başlayır və gözəl nahar fasiləsi verdikdən sonra əmək prosesi yenidən təşkil edilir. Və bununla yanaşı istehsalatda, istehsalat gimnastikasına 5 dəqiqə vaxt sərf etməklə istənilən yorğunluğu və istehsalatda baş verən rasional təşkili düzgün təşkil etmək lazımdır. İstehsalın təşkilində, əsasən də istehsal sexlərində yüksək temperatur, yüksək nəmlilik olmaqla işçilərin əmək qabiliyyəti aşağı düşür. Ona görə də normal əmək şəraitinin yaradılması üçün 18-20 dərəcə temperatur və 40-60% nisbi rütubət lazımdır. Qida müəssisələrində artıq səs-küyün qaldırılması üçün sex daxili arabalarda rezin təkərlərdən istifadə etmək lazımdır. Və bunlarla yanaşı sexlərdə soyutma aqregatları və digər mühərriklər səssiz rejimdə işləməlidirlər. İşçilərin peşə xəstəliklərinin qarşısı alınması üçün ayaqqabılarla təmin edilməli və sanitar geyimlərlə təchiz edilməlidirlər. İstehsalat zədələnməsi nədir? İnsan orqanizminin toxumasının mexaniki və texniki zədələnməsi istehsalat zədələnməsi adlanır. İstehsalat zədələnməsinin aradan qaldırılması üçün ilk növbədə texniki təhlükəsizlik qaydaları ilə tanış olmaq, təhlükəli olan zonalarda plakatlar, instruksiyalar asılmalı, işçilər sanitar geyimlə təchiz edilməli, yerlər, kafel, örtüklər sürüşkən olmamalı və sexdə adətən zibillər və artıq olan məhsullar aradan qaldırılmalıdır. Vaxtaşırı maşınların və aparatların işləkliyi yoxlanılmalı, nasaz aparatlar yenidən bərpa edilməlidir. İstehsalat zədələnmələrində ilkin tibbin yardımı göstərməsi üçün işçiləri sanitar postlar yaradılır və onlar məlumatlandırılır. Bu zaman hər birinə fərdi sarğı paketi ayrılır və bu paketin içərisində 2 steril bint və pambıq tənzifdən istifadə olunur. Bunlarla yanaşı apteklə təchiz olunan zaman naşatır spirti, şukut, şina və digər steril bintlərdən də istifadə edilir. İstehsalat zədələnmələri yanıqlar, elektrik cərəyanı vurma və qanaxmalar şəklində müşahidə oluna bilər. Qanaxmalar ilk növbədə vena, kapilyar və arterial olmaqla 3 hissəyə bölünür. Vena qanaxmalar zamanı sıxıcıdan, kapilyar qanaxmalar zamanı isə həmin yeri yodla təmizləyib, tənziflə sarmaq lazımdır. Arterial qanaxmalar isə bu iki qanaxmadan fərqlidir. Burada al-qırmızı qanın fontanla axması nəticəsində şuqut bağlanılır və ilkin tibbi yardım göstərildikdən sonra müəssisəyə çatdırılır. İlk öncə elektrik vurmuş şəxsi üzərindəki paltarlarından dərhal azad etmək və süni nəfəs vermək lazımdır. Süni nəfəsi dəsmal və yaxud da ki, tənzif vasitəsi ilə vermək mümkündür. Yanıqlar zamanı isə ilkin tibbi yardım olaraq paltarlarından dərhal azad etmək, yanıq olan yeri tənziflə və yaxud da ki, mələfəyə bükərək, xərəyə qoyaraq şirinçay verilməlidir.
Ticaret işçilərinin şəxsi gigiyenası. Ticaret işçilərinin bərk və quru daşımaları zamanı müəssisə rəhbərliyi tərəfindən onların hər biri lazım olan müəssisələrə göndərilir və ilkin baxışdan keçirilir. İlkin baxışdan keçirilmə zamanı vərəm ildə bir dəfə olaraq, digər xəstəliklər isə hər rüb prosesində ticaret işçilərinin şəxsi gigiyenasında ərzaq məhsullarının daşınması zamanı bərk və quru daşımalarda ticaret işçiləri müəssisə tərəfindən müəssisələrə göndərilir və burada ticaret işçilərinin şəxsi gigiyenası, xəstəlikləri və vərəm ildə bir dəfə olmaqla yoxlanılır. Qida müəssisələrində adətən müxtəlif cür həşəratların məhv edilməsi üçün dezinfeksiya tədbirlərindən istifadə edilir. Dezinfeksiya tədbirləri də özü iki yerə ayrılmaqla profilaktiki və məhv edici olmaqla bölünür. Profilaktiki tədbirlər adətən onların qarşısının alınması və mühafizə edilməsidir. Adətən qapı və pəncərələrə tənzif qoymaqla milçəkləri və müxtəlif cür həşəratların ora daxil olunmasının qarşısı alınır. Məhv edici tədbirlərdə isə adətən fiziki, kimyəvi və yaxud da ki, digər üsullardan istifadə edərək onların məhv olması üçün görülən tədbirdir. Burada adətən natrium silisilat məhlulu, formalin məhlulundan, fiziki vasitələrdən isə isti sudan, isti buxardan, isti oddan istifadə edilir. Deratizasiya isə siçan və siçovulların məhv edilməsi üçün görülən tədbirdir. Burada da eyni qayda ilə profilaktiki və məhv edici tədbirlər vardır. Profilaktiki tədbirlər adətən siçanların və siçovulların yayılmasının, çoxalmasının qarşısı alınmaq, məhv edici tədbirlərdə isə adətən burada kimyəvi maddələrdən istifadə edərək onların yemlərinə qatmaqla onları məhv etməkdir. Əziz tələbələr, bugünkü dərsimiz bu qədər. Gələn dərsdə görüşənədək.